tapşırıqlardan sonra əgər nəsə problem olsa, nəyisə yolunda getməsə, platforma sizə deyir ki, yaxşı olardı ki, məsələn, bu məqaləni oxuyasınız, qayda bu videoya baxasınız. Əslində, bir az da platforma sizə onlayn müəllimlik kimi də yol göstərir ki, bəs sizə necə kömək ola bilər, dəstək ola bilər ki, sizin bu platformada öyrənməniz çox yaxşı irəliləsin. Khan Akademiyası və yaxud da ki, Khan Akademi ingilis dilində dedikləri versiyada dünyanın ən böyük onlayn platformalarından biridir. Siz Khan Akademiyasından istifadə edərək, əslində riyaziyyat, fizika, kimya kimi həm məktəbdə sizə tədris olunan dərsləri öyrənə bilərsiniz, həm də hətta universitet səviyyəsində olan, məsəl üçün, elektroenergetika kimi, tip kimi sahələrlə əlaqədar videolara baxıb öz biliklərinizi artıra bilərsiniz. Və bütün bu platformada sizin öyrənəcəyiniz bütün videolar, eləyəcəyiniz tapşırıqlar, oxuyacağınız məqalələr, bunların hamısı sizə pulsuz olaraq təklif olunur. Elə Khan Akademiyasının da əsas missiyası ondan ibarətdir ki, dünyanın hər yerində hamıya dünya səviyyəsində pulsuz təhsili təklif eləmək. Yəni, əsas məqsədləri oradan gedir. Khan Akademiyası dünyanın bir çox ölkəsində lokallaşdırılır, həmin dillərə çevrilir. Azərbaycan dilində də bizim komandamız həmin o videoları lokallaşdırır. Azərbaycanda hər ölkənin Khan Akademiyasına kollaborasiya elədiyi bir dənə rəsmi vəkil olur. Azərbaycan dil üzrə rəsmi vəkil də Leyla Qasımovadır. Mən də elə həmin layihədə layihə rəhbəri olaraq işləyirəm. Biz həmin layihəyə 2017-ci ildən başlamışıq və 2017-ci ildən etibarən bu vaxta qədər 7000-dən çox artıq videolar lokallaşdırılmışıq və bizim platformamızda artıq ortalama 15000-dən çox tapşırıq var. Yəni siz həmin o platformaya daxil olub hal-hazırda Azərbaycan dilində olan tapşırıqlar eləyə bilərsiniz, videolara baxa bilərsiniz, məqalələr oxuya bilərsiniz. Bu videoların biraz strukturu haqqında danışmaq istəyirəm və bu videolar tələbələrə necə kömək eləyə bilər, müəllimlərə necə kömək eləyə bilər və yaxud da ki, siz bir valideyn kimi o platformanı istifadə edib öz uşaqlarınıza necə kömək eləyə bilərsiniz, biraz bunun haqqında danışmaq istəyirəm. Çünki siz Khan Akademiyasına daxil olanda sizə 3 dənə seçim verir. Valideyn kimi daxil olmaq istəyirsiniz, tələbə kimi, yoxsa müəllim kimi. Siz tələbə kimi daxil olanda platformaya hər şey aslında çox sadədir. Yəni, siz deyirsiniz ki, mən ikinci sinifəm, sinifinizi qeyd edirsiniz, platformada soruşurlar ki, bəs siz nə öyrənmək istəyirsiniz? Siz riyaziyyatı klikləyəndə bir dəstə sual verir ki, sizin biliyinizi yoxlayaqmı və yaxud da ki, hardan başlamaq istəyirsiniz? Əgər siz deyirsiniz ki, məsəl üçün, mən 6-cı sinifdə oxuyuram, amma məsəl üçün, əvvəlki biliklərimi də təkrarlamaq istəyirəm, onda platforma başlayır lap 1-ci sinifdən, siz tez-tez videolara baxırsınız, o videolarla əlaqədar olan tapşırıqları eləyirsiniz və tapşırıqlardan sonra əgər nəsə problem olsa, nəyisə yolunda getməsə, platforma sizə deyir ki, yaxşı olardı ki, məsələn, bu məqaləni oxuyasınız, qayda bu videoya baxasınız. Əslində, bir az da platforma sizə onlayn müəllimlik kimi də yol göstərir ki, bəs sizə necə kömək ola bilər, dəstək ola bilər ki, sizin bu platformada öyrənməniz çox yaxşı irəliləsin. Bir tələbə perspektivindən də bir nüansa toxunmaq istəyirəm. Khan Akademiyasının digər onlayn platformalardan ən böyük məncə üstünlüyü ondan ibarətdir ki, siz Khan Akademiyasına girəndə təkcə tapşırıq eləmişsiniz. Elə bil, tapşırıq elədikcə siz müxtəlif nailiyyətlər əldə edirsiniz. Sizə xüsus olaraq nişan verir platforma, həvəsləndirmək üçün bal verir. Yəni, bu əslində sizin üçün bir motivasiyadır. Tələbə kimi ki, daha çox eləyəsiniz, daha çox tapşırıq eləyəsiniz, daha çox məqalə oxuyasınız. O platformanın özünün alqoritmasıdır ki, hesablayır ki, sizə nə qədər xal versin, o da təbii ki, də, sizin izlədiyiniz videonun uzunluğundan asılıdır, tapşırığı doğru elib eləməməyinizdən asılıdır. Khan Akademiyasını təzə qurulanda ilk dəfə Silikon Vadisində bir məktəbdə bir dənə təcrübələr olub. Deməli, necə olub bu? Orada oxuyan 9-cu sinif şagirdlərini bir yerə çağırıblar və bu uşaqların içində xüsusi olaraq dərsləri o qədər də yaxşı olmayan uşaqları çağırıblar bir yerə. Və bu uşaqlara deyiblər ki, onlar Khan Akademiyasından istifadə edərək ta baxca səviyyəsindən 9-cu sinifə qədər bütün videoları tək-tək baxsınlar. Əgər, məsəl üçün, siz baxca səviyyəsində tutaq ki, 2 üstə gələk 2 misalını çox yaxşı eləyə bilirsinizsə, əla, onda tapşırıq eləyirsiniz, qutarır, o birisini daha tez keçsiniz. Eləyə bilmirsinizsə, elə bil, onu öyrənənə qədər platforma sizə öyrətməyə çalışır. Və bu uşaqlar baxca səviyyəsindən 1-ci ibtidai sinif, orta məktəb hamısını Khan Akademiyasına istifadə edərək riyaziyyat dərslərini öyrəniblər və orada uğur səviyyəsi çox yüksək olur. Yəni, normalda bu dərsdə iştirak eləməyən və yaxud da ki, kəsiləcəyi gözlənilən uşaqların əslində 9-cu sinif kuruklumu çox asanlıqla keçdiyini görüblər. Yəni, bu hardan irəli gəlir? Bunun Khan Akademiyasının
adlandırdığı bir termin var. Xüsus olaraq bu Xan Akademiyasına aid bir şeydir. Adı gedir Master Learning. Yəni, siz öz öyrənməyinizin ustadı olursunuz, Azərbaycanız desək. Yəni, platformanın algoritması elədir ki, başa düşür ki, siz o dərsi həqiqətən ustadısınız, o dərsi həqiqətən öyrənirsiniz, yoxsa yox. Yəni, o isə bunu necə yoxlayır? Siz videonu izləyib qutarandan sonra müxtəlif tapşırıqlar verir. O tapşırıqların çətinliyinə görə, tapşırıqların miqdarına görə platforma başa düşür ki, bu şagird dərsi bilir, bu tapşırığı eləyə bilir, yoxsa yox. Yəni, əslində, şagird kimi sizə göstərirkən, axırda siz hansı dərslərdə üstadsınız, hansı dərslərdə yaxşısınız. Deyək ki, tələbə kimi hər şey oldu, belə qutardı. Keçək, müəllim kimi siz nə eləyə bilərsiniz? Müəllim kimi siz hal-hazırda, elə Azərbaycan dilində olan platformada istifadə edərək bunu eləyə bilərsiniz, daxil olursunuz və daxil olundan sonra öz məktəbinizin adını yazırsınız və öz sinifinizi yaratsınız. Sinifinizi yaradandan sonra uşaqların heç özlərinə e-mail atmadan, uşaqları sözünüz istifadəçi adı və parola təyin edib, bütün uşaqları sinifinizə bil onlayn bir sinif yaratsınız. Onlayn bir sinif yaradandan sonra o uşaqlara kompüter, tablet olmadan adi bir telefonla da daxil olub, rahat olaraq istifadə edə bilirlər platformadan. Siz deyək ki, keçirsiniz, deyək kəsirlərin toplanması dərsini keçsiniz məktəbdə və evə tapşırıq vermək istəyirsiniz. Normalda deyək ki, orta məktəb dərsliyindən verirsiniz bir dənə tapşırıq, amma əlavə vermək istəyirsiniz. Ya da ki, deyirsiniz ki, kimsə daha çox tapşırıq eləmək istəyirsə, bunu istifadə eləsinlər. Siz onda girirsiniz platformaya, orada tapşırıqları seçirsiniz və oradakı tapşırığı uşaqların hamısına tapşırıq kimi verirsiniz. O uşaqlar da platformaya girəndə onların qabağına bildiriş gəlir ki, sizin müəlliminiz bu tapşırığı sizin üçün verdi. Siz o tapşırığı, uşaq da o tapşırığı açır, həll eləməyə çalışır və ondan sonra sizə bildiriş gəlir ki, məsəl üçün, filan uşaq bu tapşırığı yerinə yetirdi və bu tapşırığı eləyəndə düz elədi, səhv elədi. Və yaxud da ki, məsəl üçün, bu tapşırıqlardan hansı düzdür, hansı səhvdir. Hətta siz orada həm sinifin ümumi olaraq necə irələdiyinə baxsanız, yəni mənim sinifim hansı mövzularda yaxşıdır, hansı mövzularda pisdir, bir müəllim olaraq görüb, ümumi olaraq sinifə müdaxilə edə bilərsiniz ki, bəlkə dala qayıtmaq lazımdır, bəlkə hər hansı mövzuyu təkrarlamaq lazımdır. Amma eyni vaxtda da individual olaraq, məsəl üçün deyək ki, sizin Ayaz adlı bir tələbəniz var, Ayazın profilinə girib, baxa bilərsiniz ki, Ayaz nəyi pis eləyir. Ayaz, məsəl üçün deyək ki, yenə kəsirlərə aid misalları pis eləyirsə, onda siz ola bilər ki, yenə deyirəm, sizin müəllim kimi vaxtınız yoxdur hamiyyət fərdi olaraq yanaşmağa. Siz Ayaza xüsus olaraq videoları seçə bilərsiniz. Deyə bilərsiniz ki, mən bu videonu Ayaza tapşırıq kimi verirəm. Onda Ayaz platformaya girəndə görür ki, o videoya baxmalıdır. Yəni, tək olaraq o videoya baxanda elə bil o dərsi təkrar eləyir. Bəlkə də yenidən öyrənmiş olur. Yəni, əslində, siz bir müəllim üçün Xan Akademiyası onlayn köməkçi kimidir. Yəni, ona çox yaxşı bir assistentdir. Valideyn kimi siz nə eləyə bilərsiniz? Yenə, əslində, valideynlə müəllim profili bir-birinə oxşuyur. Sadəcə olaraq siz eyni məsələni sinif olaraq yox, öz uşaqlarınız üçün yarada bilərsiniz. Yəni, öz uşağınızın ümumi olaraq öyrənməsi necə gedir, harada problemlər var, ona özünüz tapşırıqlar verə bilirsiniz. Yəni, eyni məsələni valideyn perspektivindən də həyata keçirmək olur. İndi mən biraz öz Azərbaycan dilində olan Xan Akademiyası haqqında məlumat vermək istəyirəm. Siz hal-hazırda da az.kanakademi.org səhifəsinə girsəniz, orada riyaziyyata aid, biologiya, fizikaya aid 7000-dən çox video görə bilərsiniz. Həmçinin bizim YouTube kanalımız da var. Həmin o YouTube kanalında da 7000-dən çox videoların hamısı oradadır. Orada həmin o videolarda fən bə fən bölünüblər və sinif bə sinif. Yəni, ora siz girəndə informatika videoları da görə bilərsiniz, kodlaşdırmada, biologiyada. Yəni, ola bilər ki, siz ümumi olaraq bir fənni öyrənmək istəmirsiniz, xüsusi olaraq nəyisə öyrənmək istəyirsiniz. Belə olanda da aça bilərsiniz, tutaq ki, biologiyanın ancaq zoologiya ilə əlaqədar olan hissəsinə baxmaq istəsəniz, onun da xüsusi bir hissəsi var, həmin o YouTube kanalımızdan istifadə edərək nəzərdən keçirə bilərsiniz. İndi biz bura gələnə qədər 7000 videonu hazırlayıb, haradasa 20 milyondan çox sözü tərcümə eləyib, platformanı bu vəziyyətə gətirənə qədər üstündən 5 il keçib və bu 5 il boyunca əslində bizə ortalama 1000-dən çox könüllü kömək eləyib. Yəni, bu könüllülər adi universitetdə oxuyan tələbələrdir, bəzən də universitetdə işləyən və yaxud da ki, məktəblərdə işləyən müəllimlərdir və biz bu insanların çox-çox böyük əksəriyyətindən könüllü olaraq işləmişik. Yəni, onlara heç bir maddi olaraq dəstək ola bilməmişik, təəssüflər olsun ki və onlar ancaq könüllü olaraq iştirak eləyiblər, ən başda xüsusi olaraq 3-4 il boyunca hər şeyi könüllü olaraq biz bir yerə gətirmişik.
Müəyyən illər irəlilədikcə, xüsusilə son 2 ildə təhsil naziri ilə bəzi kollaborasiyalarımız olub, bəzi məktəblərlə olub ki, videoların lokallaşdırılması, Xan Akademiyasını bəzi məktəblərdə istifadə edərək necə o məktəbə kömək eləmək olar, onunla bağlı bəzi layihələrimiz olub. Bu layihələri də biz diqqət edirik ki, xüsusilə ehtiyac olan bölgələrdə eləyək. Yəni, məsəl üçün, mən elə fikirləşirəm ki, ən azından bu layihəni gedib hər hansı bir özəl məktəbdə Bakının göbəyində eləsək, effektivindən danışmaq biraz gülünc olar. Çünki onsa ki, o uşaqların internetə çıxışı var və istəsələr ingilis dilində olan platformanı istifadə edirlər. Biz layihələrimizi eləmişik Ağstafada bir dənə məktəbdə, birini eləmişik Maştağada, birini eləmişik Nardaranda. Biz özümüz rəsmi Xan Akademiyasının Azərbaycanca komandası olaraq. Buna əlavə olaraq, başqa bir qurumlarla da kollaborasiyalar eləmişik. Onlarla, məsəl üçün, bir dənə proqram yaratmışdıq, 10 dənə müəllimi dəvət eləmişdik onlara Xan Akademiyasından necə istifadə etmək lazımdır. Ümumi olaraq onlar necə istifadə edib uşaqları tapşırıq verə bilərlər, uşaqların öyrənməyini necə analiz edə bilərlər, bunu başa salmağa çalışdıq. Yəni 6 aylıq proqram şəklində bu 10 müəllim bizlə bir yerdə praktik olaraq hər şeyi öyrənmişdilər. Belə bir sual ortaya çıxır ki, bəs biz indi nə edə bilərik və yaxud da ki, bizim öz komandamızın nəyə ehtiyacı var ki, biz bu işlərimizi daha da yaxşı hala gətirək. Birincisi ondan ibarətdir ki, yəni 2017-ci ildən 2023-ə qədər, yəni 6 ildir bu komandada dəyişməyən 2-cə nəfərdir. Mən və Leyla Qasımova. Yəni bu biraz normaldır, çünki insanın təbii ki də bizim işlədiyimiz insanlar professionallardır əksəriyyət və bu professional insanların başqa işləri olduğu üçün biz onlara hər hansı bir maddi dəstək göstərə bilmədiyimiz üçün bir yerdən sonra həmin insanlar komandamızdan ayrılmağa başlayırlar. Çünki mütəmadi olaraq bizim təklif eləyə biləcəyimiz bir iş pozisiyası olmur. Belə olan halda bizim təbii ki də ən çox ehtiyacımız olan kollaborasiya eləyə biləcəyimiz böyük qurumlardır. Çünki bu çox böyük bir təcrübədir. Başqa ölkələrdə olan Xan Akademiyasında da, Xan Akademiyasının başqa ölkələrdə olan versiyalarında da əslində bu çox istifadə olunan yoldur. Məsəl üçün, Portuqaliyada, İspaniyada, Türkiyədə, Rusiyada, bu ölkələrdə, məsəl üçün, onların bir dənə əsas partnyorları var. Yəni, həmin o partnyorla bir yerdə o videoları hazırlayırlar və onlar, həmin o, məsəl üçün, Xan Akademi Türkçə, onlar həmişə göstərirlər ki, onların kollaborasiya etdikləri şirkət budur. Ya da ki, məsəl üçün, Portuqaliyada da. Təbii ki, də bunun başqa metodları da var. Bizim elədiyimiz kimi, individual qrantlara müraciət eləyib dənəsə əldə eləmək olar. Amma təbii ki, də ən yaxşı yol kimləsə mütəmadi olaraq davam edən kollaborasiyadır. Amma biz ən azından çox yeni olduğumuz üçün və o qədər də resurslarımız olmadığımız üçün biz hər tip əməkdaşlığa açığıq. Bu, yəni bir şirkətin və yaxud da ki, hər hansı bir qurumun bizə eləyə biləcəyi dəstəkdir ki, biz daha çox şagirdlərə çata bilək, daha çox kontent lokallaşdıra bilək. İkinci versiya nə ola bilər? Siz əgər çox professionalsınızsa öz sahənizdə, deyək ki, siz bir iqtisadiyyatçısınız və yaxud da ki, biologsunuzsa, belə bir şey də ola bilər ki, bizlə əlaqə saxlaya biləsiniz və biz sizin həqiqətən o sahədə bilikli olduğunuzu müəyyən bir proseslə test etdikdən sonra sizi artıq komandamıza dəvət edə bilərik və bizlə bir yerdə könüllü şəkildə o videoları artıq lokallaşdıra bilərsiniz. Bizim mütəmadi olaraq yenə qeyd eləmək istəyirəm ki, işlədiyimiz bəzi professionallar var, amma təbii ki də onlarla bir yerdə işləyəndə ancaq müəyyən bir qrant layihəsi çərçivəsində işləyir. Yəni, qrant layihəsi bitdikdən sonra artıq kontentləri lokallaşdıra bilmirik bir sözlə. Çünki bir kontenti lokallaşdırmaq üçün onu idarə edən proyekt menedjer lazımdır, o videonu edit edən adam lazımdır, dublör lazımdır, o videonu tərcümə edən lazımdır, tərcüməni yoxlayan lazımdır, həmin o tərcümənin Azərbaycan kurikulumuna nə qədər yaxşı örtüşdüyünü test edən adam lazımdır. Yəni, bunların, bir də bunun tam arxa sistemi də var ki, bunun hamısını Xan Akademiyasının mərkəzi sistemindən calaşdırmaq lazımdır ki, platforma interaktiv şəkildə normal işləsin. Yəni, bunların hamısı gördüyünüz kimi ən az 7 nəfərin görəcəyi işdir. Yəni, bu 7 nəfər hələ ki, bir çox tapşırığı bir adama verərək 7 nəfər eləyirik. Yəni, 7 nəfərin iştirak elədiyi bir videonu hazırlamaq üçün 7 nəfərin iştirak elədiyi prosesdə təbii ki də arada tapa bilmədiyimiz insanlar olur. Yəni, ona görə əgər siz yaxşı video edit eləyə bilirsinizsə və yaxud da ki, fikirləşsiniz ki, sizin səsiniz yaxşıdır və təhsil videolarına səsləndirə bilərsiniz, onda təbii ki də bizlə əlaqə saxlaya bilərsiniz və biz çox şad olardıq ki, elə
sizin də köməyinizdən istifadə edərək daha çox şagirdə çata bilək. Bu platformanın əslində nə qədər böyük olduğundan, bizim gördüyümüz işlərdən və yaxud da ki, bu kontent məsələlərindən danışdım, amma ən vacib nüansa toxunmaq istəyirəm ki, bu kontent, bu platforma nə qədər uşağa kömək eləyə bilər, nə qədər şagirdə kömək eləyə bilər. Mən özüm mərkəz ofisindən birbaşa əlaqədə olduğum üçün orada bir dənə mail var, yəni elektron poç var. O elektron poçta hər gün ən azından 3 dənə mesaj gəlir ki, bəs məsəl üçün Hindistandan olan filan uşaq mesaj yazdı ki, sizin sayənizdə mən bura getdim. Yəni, çox, çox böyük senaryo olur. Azərbaycandan da məsəl üçün bir adam olmuşdu ki, o deyirdi ki, mən adi təqdiriyə hazırlaşanda videoları Xan Akademiyasının Bizim o vaxt Azərbaycanda videolarımız yox idi, o qeyd eləmişdi ki, mən ingilisində olan videolara baxaraq imtihana hazırlaşmışam. Mənim özümün, yəni Xan Akademiyasına tanışdığım yer olub ki, mən Ağstafada böyüyəndə, əgər bilmirsinizsə, Türkiyəyə getmək üçün göz imtihanı lazımdır. O göz imtihanını vermək üçün də hazırlığa getmək lazımdır türk dilindən. Mənim də Ağstafada da elə bir imkan olmadığını üçün, məsəl üçün, mən o Xan Akademiyasının türkçə versiyasını yəni istifadə eləyərək o imtihana hazırlaşıb Türkiyəyə qəbul olmuşdum. Yəni, Bu, əslində, mənim təcrübəmdən göstərir ki, çox da müəlliməyə ehtiyac olmadan o uşağın özü istifadə edərək aradakı boşluqları necə doldura bilər. Onsuz da Xan Akademiyası siz istəsəniz bir platform, bir məsələni başdan ayağa sizə öyrədə bilər. Amma ondan əlavə olaraq da ki, mən fikirləşim, Xan Akademiyasının ən böyük köməyi ondan ibarətdir ki, sizin, yəni siz nəyisə öyrənəndə elə bil kərpic-kərpic nəyisə üstünə qoysunuz. Amma arada o kərpiclər olmaya bilər. Yəni, Olur da, yəni siz öyrənə bilmirsiniz nəyisə. O Xan Akademiyasının ən böyük köməyi odur ki, siz arxaya gəlib o kərpişləri doldura biləsiniz.